Salam, hoş gelmişsiniz. Ha, hoş gününüz olsun. Hansı smartfondan elde etmək istərdiniz? Mən artıq smartfonu seçmişəm. Ona uyğun planşet də almışam. Tural bəy, bəs ağlı saat necə? Ağlı saatim də var, qulaqlığım da var. Ekosistem barədə məlumat əldə etmək istərdiniz? Ekosistem, yəni telefonu qoşuruq bu planşetə, zəngi qəbul edirik ağlı saatla, danışırıq qulaqlığına. Bunu deyirsiniz? Bu qədər məlumatlı olduğunuzu bilməzdim. Bəs siz nə axtarırsınız? Mən telefonuma keys axtarıram. Keyslər buradadır, buyurun. Az öncə gördüyünüz nümunə Samsung'un ekosistemi ilə bağlı idi. Ekosistem nədir desəniz, qısa olaraq belə izah edərəm. Ekosistem Samsung məhsullarının bir-biri ilə rahat əlaqədə olması və gündəli həyatı rahatlaşdırması üçün nəzərdə tutulan məhsullar arası əlaqə növüdür. Bəs bu necə baş verir? Siz smartfonla danışan zaman danışığınızı planşetlə davam etdirə və ya əksinə danışığınıza planşetlə başlayıb smartfonla davam edə bilərsiniz. Əgər planşetinizlə smartfonun internetinə qoşulmaq istəyirsinizsə, siz bunu smartfonunuza toxunmadan da edə bilərsiniz. Smartfonunuzda olan kontaktlar listinə birbaşa planşetdən qoşula və elə planşetdən də zəng edə və ya zəng qəbul edə bilərsiniz. Smartfonunuz yanınızda olmasa belə, siz telefon və saatınızı Wi-Fi-ya qoşmaqla telefona gələn zənglərə Galaxy Watch Active 2 ilə cavab verə bilərsiniz. Smartfonunuzla şəkil çəkdiyiniz zaman onlar dərhal notebookunuza yüklənəcək. Beləliklə, siz bu şəkilləri istifadə edərək müxtəlif tapşırıqları yerinə yetirə bilərsiniz. Samsung'un nagilsiz Galaxy Buds Plus qulaqlıqlarını siz həm Galaxy Watch Active 2-yə, həm smartfonunuza, həm də planşetinizə qoşa bilərsiniz. Bu funksiyalar isə sizə şəxsi və ya iş həyatınızdakı işlərinizi görəndə vaxta qənaət etməyə və daha məhsuldar olmağa imkan verəcək. Bu məlumatlardan sonra sizdə ən azı DJ Tural kimi ekosistemdən məlumatlı olacaqsınız.